Dostlar, hər vaxtınız xeyir olsun. Bir Xırdalanda əla bir yerdə, Heydər Parkın yanında 50 metr məsafədə, Təzəbazarın piyada məsafəsində və düz mərkəzdə 16 mərtəbəli yaşayışlı binanın 3-cü mərtəbəsində ümumi sahəsi 65 kvadrat metrdən ibarət olan 3 otaqlı, əla təmirli və kupçası əlində olan mənzil çəkib sizə təqdim edirəm. Bu mənzil körpü bina tikinti şirkətinə aiddir. Ən gözəl binalardan və möhkəm tikilmiş binalardan biridir. Kvadrat şəklində belə bir qonaq otağı, göstər düstürlər asılıb, pərdə, divara girmişdir. Gəl zəhmət olmasa sonra, deməli, bura giriş hissəsidir. Seyf qapı, metlaq olan hər bir hissə istifoldur, yüksək səviyyədə təmir olunub. Uşaqlar üçün nəzərdə tutulmuş belə bir yataq otağı, ümumilikdə 3 otaqdan ibarətdir. Qeyd etdiyim kimi sanuzel, duş kabinanın yeri quraşdırılıb, bütün aksesuarlar qoyulub hazır vəziyyətdədir. Burada yataq otağıdır, geniş yataq otağı divarda, lüstrlər bu yataq otağından deməli, balkona çıxış var. Elə buradan göstər, bina, mənzil binanın birbaşa həyətinə baxır. Xırdalanın tam mərkəzində kupça əldədir, götürülüb tam hazır vəziyyətdə. Təkrar deyirəm, burada qonaq otağının kvadrat şəklində və bu qonaq otağının baş hissəsindən mətbəxə keçid var. Sağ və sol hissələrdə mebel yığmaq üçün yer nəzərdə tutulur və burada da yer istifoldur və təcili saxlanır. İlkin qiymət 128 min manatdır. Bu da son deyil. Real alırsansa gəl səninlə qiymətə razılaşacağam. Sağ.